intihar etmiş Qarabağ qazisinin bugünkü gündə qapısında yox. Deməli buraya toplaşanlar Qarabağ qazilərdir, onun döyüş yoldaşlarıdır, yoldaşlarıdır. Və bu günləri biz Qarabağ intihar etmiş Qarabağ qazisinin qardaşına yaxınlaşıq. Qardaş, özünüzü təqdim edin. Mən Babayev Rafael Kamaloğlu. Qardaşım Babayev Rabil Kamaloğlu. Dünənki tarixdə 31 oktyabr 2023-cü ildə intihar etdi, özünü öldürür. İntiharın səbəbi nədir? Buna səbəb qardaş oldu ki, müharibədən bu adam əlil oğlu ola, gözü bir gözü şikast oğlu ola, getdi könüllü xidmət elədi, gəldi. Gələndən sonra buna icra iş vermədi. Nə məşğulluqdan qoyun vermədi, nə mal vermədi. İşə getdi, yazıldı, get sabah gələrsən. Get sabah gələrsən, yola verdilər. Qəbul eləmədilər. Qəbul eləmədilər qardaş. Səbəb i̇cra yani... hakimiyyətidir bu, millətə xidmət eləməyə qoymuşsan, cənab prezident bura. Qoy millətə xidmət eləsin. Deyirlər icranın 8 dənə şirkəti var. Qoyun saxlayı keçsin çobanlıq eləsin, qoyunu saxlasın. Millətin qayğına qalanı göndərcinə, millətin qayğına qalsın. Qalmayan neyin nedir? Qalmayan mən neyinəm, icra başçısı bu gün mənə üçün lazım, mənə qardaşıma lazım. Qardaşım öləndən sonra mən neyinəm icra başçısı? Yəni icra hakimin başçı Rövşən Bağırov qəbul eləmirdi yəni qardaşı. Qardaş, get sabah gələrsən. Konkret ha gəl, flash get səhv verəcəm sabah gələrsən. 3 ildir bu sabah gedir qardaş. Qardaş, sizlər kimlərsiniz? Siz kimlərsiniz? Rövşən yoldaşıyam Bağırov dostəli. Bu yoldaş 3 ildir mənimlə gedib gəlir. İcra hakimiyyəti, icra hakimiyyəti. Məşğulluğu, məşğulluq. Bu yoldaşa iş verilmir. Konkret gedirik, bizi alladılar, yola saldılar. Çıx gəl. Deməli, əziz Axsurlar və Axsuran xəbər səhifəsinin izləyiciləri. Biz hər zaman deyirik ki, Axsuran icra hakimi Bakir Rövşən Bağırov gəldiyi günlər rayon sakinlərlə düşmən kəsilib. Və bu da sübutu. Qarabağ qaziləri sonda axır bir Qarabağ qazisi intihar elədi. Və gələn dəfə bir Qarabağ qazisi intihar etməmək üçün Rövşən Bağırov çıxıb xalqın qarşısına, rayon sakinlərinin qarşısında açıqlama verməlidir. Çünki biz bir günü gündən Qarabağı işğal etmiş, azad etmiş əsgərlərimizi itiririk. Diqqətinizə görə çox sağ olun. Qarabağ qazisi hansısa bir...